Çok yaxşı yuxu görmüşəm. Hər gecə olduğu kimi. Mənim adım Nərmindir. Mən hər gün yuxudan dururam. Və hər şey dünənki kimi təkrarlanır. Burada mənim dostlarım var. Mən dostlarımı çox sevirəm. Oynamağa da vaxtımız olur. Biz bir yerdə çox şey öyrənirik. Valideyn övladın evidir. Onlara ev olmağa çalışın. Valideyninden məhrum uşaqlara valideyn olun. Uşaqlar ailədə böyüsün.